Dünya bazarlarında Azerilight markalı Azərbaycan nefti bahalaşıb. RTV xəbər verir ki, neftin bir barəli olan qiyməti 6 sent və ya 0,72% artaraq 84,41 ABŞ dolları təşkil edib. Qeyd edək ki, Azerilight neftinin ən aşağı qiyməti 2020-ci il aprelin 21-də qeyd alınıb. O zaman sözü gedən markadan olan neft 15,81 ABŞ dolları təşkil edib. Neftin maksimal qiyməti isə 2008-ci ilin iyulunda özünü göstərib. Həmin dövrdə Azərbaycan neftinin qiyməti 149 dollar 66 sent olub.